Elnurə xanım. Salam Pərviz bəy. Bu gün burada Rəssamlıq Akademiyasında nə sərgidir belə? Bugünkü sərgimiz belə deyək ki, Argentina Respublikasının Azərbaycandakı səfirliyinin və Azərbaycan Rəssamlıq Akademiyasının dəstəyi ilə baş tutur və Argentina Respublikasının müstəqillik gününə həsr olunub. Yaxşı. Təşkilatçılar kimdir? Səfirlik başa düşdü. Aygün Elnurə İskəndərovla. Yaxşı. Çox gözəl. Neçə sənətkarın əsəri təqdim olunur? Bugünkü sərgidə 70 rəssamın 70-ə yaxın işi belə deyək ki, sərgilənir. Hansı ölkələrdəndir rəssamlar? Bizim ölkəmizdən, belə deyək ki, Azərbaycanımızın rəssamlarıdır. Çünki sərgimizin adı da Argentina-Azərbaycan rəssamlarının gözüdür. Bəli. Başa düşdüm. Yaxında başqa tədbirlər hazırlamışsınız ki? Bəli, olduqca bir-birindən maraqlı. Belə deyək ki, layihələrimiz var. İnşallah ki, yeni belə deyək ki, start götürür. Bir çox layihələrimiz, əlbəttə ki, bundan birinci sizin xəbəriniz olacaq. Belə deyək ki, və sərgilərimiz, müxtəlif növ layihələrimiz başlayacaq. Bugünkü sərginin proqramında nə var? Bugünkü sərgimizin proqramında əvvəlcə gözəl bir Argentinaya həsr olunmuş sərgi və eyni zamanda İlham, əməkdar artistimiz İlham, rəqqasımız İlham Kərimlini və Rüya Əliyevanın ifasında gözəl bir rəqs, Azərbaycan rəqsi və eyni zamanda belə deyək ki, qonaqlarımız üçün gözəl bir furşet. Qonaqların arasında kimlər var? Yəqin ki, müxtəlif səfirliklərdən gələnlər olur. Bəli, dəvətə görə bizim müxtəlif Azərbaycanda olan səfirliklər və eyni zamanda Azərbaycanımızın bir çox hörmətli şəxsi. Yaxşı. Çox sağ olun Elnurə xanım. Sizə uğurlar. Çox sağ olun. Var olun. Sizə də uğurlar arzulayın.